yenə səfər. Yenə yola düşkünlüyündən üzünü çevirmiş doğma bir xəyal. Sevgi adlı dövlətimin ağ evi, tək, misrandan ayrı düşmüş söz kimi, qaralan pəncərən gözləməkdən yorulan göz kimi. Ulduzlar görsəydi, də görünsəydi nə dərdi. Ardınca baxan var deyərdi. Bir pəncərəni kişi qona bilərdi zülmət kədəri. Yağış durmadan döyür, sevdiyini itirməkdən qorxmayan şəhəri. Bir də dumana bürünədi. Baxmış, orada mənim üçün döyünən bir rək olduğuna, qəzəblidir o işıq hikayənin solduğuna. Yenə də yol, yenə yağış, qaranlıq. Ruhumda bir fırtına, yolsuz ayrılıqlardan yol bulan qəhrəmanlıq. Bir də o qəlbini, sönmüş ışığıyla da sönməyən ışıldan qız. Bir də yolsuzluğunda saxlandığım son qarmaq, qismət-i bahar leysanından gələn balıq qulağı içində birinci, sən olduqca dərdim yox, kədər məndən hamilə doğmaq üçün.